Hörmətli izləyicilərimiz, xəbərə keçməmişdən öncə videonu bəyənməyinizi və videonu izləyərək fikirlərinizi bizə bildirməyinizi xahiş edirik. Ən son xəbərləri anında izləmək üçün kanala abunə olun və bildiriş simvolunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Ermənistanın Azərbaycan-Ermənistan sərhəddinin Tovuz rayonu istiqamətində törətdiyi hərbi təxribatın qarşısını alarkən şəhid olan 12 hərbi qulluqçumuzdan biri də Gizir Yaşar Babayev olub. Şəhidimizin toyda rəqs edən zaman çəkilmiş görüntüləri sosial şəbəkədə yayılıb. Görüntülər izləyicilər tərəfindən ürək ağrısı ilə qarşılanıb. Qeyd edək ki, Ağstafa rayonunun Köçəsgər kənd sakini Yaşar Babayev ailəli olduğu 8 il ərzində övlad həsrəti ilə yaşayıb. 8 ildən sonra ona övlad nəsib oldu. Lakin o, körpəsinin doğulduğu günü görə bilmədi. Şəhid Gizirimizin yolunu gözlədiyi qızına Narin adı verilib. Allah bütün şəhidlərimizə rəhmət eləsin.